Astara rayonunun Pensər kənd sakini 1994-cü ildə anadan olmuş Şeyxtiyar Nadirov 2011-ci il oktyabrın 3-də orduya çağrılıb. Astara rayon hərbi komissarlığı eşitmə qabiliyyətində ciddi problem olan çağırışçının fiziki qüsurunu nəzərə almayıb. Bu barədə cümə axşamı reportörlərin Azadlıq və Təhlükəsizlik İnstitutunun ofisində əskərin ailə üzvlərinin iştirakı ilə keçirilən mətbuat konfransında hüquq müdafiəçisi Ələkbər Məmmədov bildirib. Onun sözlərinə görə hərbi komissarlığın tibbi komissiyası çağırışçını səhhətli ilə əlaqədar hərbi xidmətdən azad etməli idi, lakin bu olmayıb. Hərbi komissarlıq hər çağırışda plan yerinə yetirir. Bu səbəbdən də hətta fiziki cəhətdən sağlam olmayanları da hərbi xidmətə göndərirlər. Əvəzində fiziki baxımdan sağlam olanlar və saxta yolla tərxis edilmək üçün pul ödəyənlər ordudan kənarda qalır. Astara hərbi komissarlığında çağırışçının yaxınlarına bildirilib ki, ixtiyarı orduya aparacaqlar. Xidmət yerində o tibbi müayinədən keçəcək və ola bilsin ki, tərxis edilsin. Belə olduğu halda yerli hərbi komissarlıqlarda tibbi komissiyanın nəyə gərək olduğu aydın deyil. İxtiyar Nadirov hərbi xidmətə Gəncə şəhərindəki hərbi hissələrdən birində başlayıb. Fiziki qüsuru ilə əlaqədar xidmət yoldaşları onu daim ələ salıblar, lağa qoyublar. Bu gəncdə psixoloji problemlər yaradır. Əsgərin qardaşı Ehtiram Nadirovun hərbi hissə rəhbərliyinə çoxsaylı müraciətlərindən sonra onu əvvəlcə Gəncədə, sonra isə Bakıdakı hərbi hospitala göndəriblər. Lakin hər iki halda əsgər geriyə xidmət yerinə qaytarılıb. Vəziyyətin belə şəkil alması fiziki qüsuru olan əsgərə qarşı laqeydlik, həmçinin zabitlərin cüzi yardım üçün müəyyən haqq almaq cəhdləri əsgərin qardaşı Ehtiram Nadirov ölkə prezidentinə, Müdafiə Nazirliyinə və Respublika Hərbi Komissarlığına müraciət etməyə vadar edib. Bu müraciətlərdən sonra Respublika Hərbi Prokurorluğunda faktı araşdırmağa başlayıblar və əsgəri Bakıya hərbi hospitala göndəriblər. Hazırda o müayinə keçir. Hüquq müdafiəçisi Ələkbər Məmmədovun sözlərinə görə əsgərin fiziki qüsuru göz qabağındadır. Onu ordudan tərxis etmək lazımdır, lakin burada da hərbiçilər özləri üçün müəyyən fayda axtarırlar. Bu müayinədən keçsin, yararsızsa bunu deməli təxris eləyin. Bunu eləyən yoxdur, şikayətə baxan yoxdur. Sən buna bir dənə reaksiya versin, reaksiya versin, bunu dərisini boğazından çıxartsın. Yəni ki, mən deyəndə ki, onu yəni cəzalandırsın, söhbət ondan gedir. O birisi baxıb qorxacaq. Ha, sən bunu eləmirsən axı. Sizdən artıq dərəcədə xahiş edirəm. Bunu yazılı şəkildə müraciət eləmişik. Bir də belə deyirəm, biz atasız uşağıq. Mən layiqincə xidmət xasiyyətnamə ilə yəni necə lazımdır. Özü də sürücü olmuşam Tovuz rayonunda. Döyüş bölgəsində, milli orduda xidmət eləmişəm. İnanıram ki, qardaşım da sağlam olsaydı, mənim kimi o da layiqincə vəzifə borcunu yerinə yetirərdi. Yenə də artıq dərəcədə xahiş edirəm. Bu qanunsuzluğu, belə zabitlərə, mən inanıram ki, belə zabitlərə ordunu etibar eləmək olmaz. Xəstə uşaqlara sahib çıxmırlar. Elə göndərirlər, hara gəldi. Xahiş edirəm ki, mənim qardaşıma bir qanunla hərəkət eləyək. Bir qanun qoyun qabağına ki, doğruluq da, həqiqətən doğruluq olsun. Belə qanunsuzluğa yol verirlərsə, bununla iş düzəlməyəcək. Mən yenə deyirəm, artıq dərəcədə xahiş edirəm. Yazılı şəkildə yazmışıq bunu. Cənab Prezidentimiz İlham Əliyevdən, Müdafiə Nazirimiz Səfər Əbiyevdən, Hərbi Prokurorluğundan, Xanlar Vəliyevdən, artıq dərəcədə xahiş edirəm ki, bizim səsimizə səs versinlər. Kasıbıq, imkansızıq. Atamız yoxdur, təzə rəhmətə gedib atamız. Xəstə anamdır, mən xəstə anama baxım. Yoxsa gedib zabitlərə rüşvət ödəyib qardaşımı sağaldım və yaxud qardaşımın yerini yaxşı eləyim.